Biz bu gün Azərbaycanı döyünərək Şuşadayıq. Və bu gün bura gələn diaspora nümayəndələrini müşahidə edəcəyik. Buradan onların təəssüratlarını sizə çatdırmağa çalışacağıq. Həsənin Necat Polşa Azərbaycanlar Şurasının İdarə Heyətinin üzvü, Polşada yaşayıram, bu gün Şuşadayım, bu gün əsil vətənliyəm, bu gün əsil torpaqdayım, bu müqəddəs torpaqdır. Biz gələ-gələ yuxudaydıq ki, xəyal edirdik ki, doğrudan da biz Şuşaya çıxacaq və doğrudan da bir dəqiqə biz Şuşadayıq. Və sevincimin həddi yuxusu yoxdur, gözlərim dolu, şəhid olan dostlarımız var, qardaşlarımız var, Allah onlara rəhmət eləsin, Allah onları valideynlərinə can sağlığı versin ki, onlar vətən üçün belə oğulları böyüdür. Sağ qalanların Allah ömrünü uzun eləsin ki, onların sayəsində biz bu torpaqlardayıq. İlk öncə cənab prezidentimizə təşəkkür edirik ki, uzaq görən siyasətin nəticəsində biz artıq öz dədə-baba torpaqlarımıza, 30 illik həsrətimizə qovuşmuşuq. Çox sağ olsunlar, minnətdarıq. Biz hər şeyimiz burada, öz məmləkətimizdə, Qarabağımızda, Şuşada olacaq. Biz həqiqətən fəxr edirik Azərbaycanla, ordumuzla, prezidentimizlə və Amerikada bizim ürəyimiz Azərbaycanla döyünür. Çox sağ olun. Mən Zəminə Mirhadiyeva, buyurun, buyurun. Mən Türkiyədən gəlmişəm, universitetdə postdoktoram, jurnalistika fakültəsinin dekanıyım. Bir millət, iki devlət, eyni arzu, eyni niyyət, hər ikisi cümhuriyyət. Azərbaycan, Türkiyə, Qarabağ Azərbaycandır. Azərbaycan. Mən Zəminə Mirhadiyeva, Azərbaycan New York Assosiasiyasının vitse-prezidenti. Bu xoş gündə gəlmişik. Görürsünüz, Şuşanın dağları başı dumanlı deyil. Şuşanın dağları günəşlidir. Vətənimiz özü günəşlidir. Vətənimizə daha bir günəş doğur. 44 günlük müharibədə bu sevinci bizə yaşadan, Şuşamızı azad edən igidlərimizin qarşısında baş əyirik. Baş əyirik Azərbaycanın ordusu, igid ordusu qarşısında və bizə bu sevinci yaşadan bizim dövlətimizə, millətimizə, xalqımıza və prezidentimiz İlham Əliyevə təşəkkür edirik.